digər şəhidimiz haqqında da mən istəyirəm qonaqlarımızın məlumatı olsun. Bu Malik Qurbanovdur. Onun iki balası əmanət qaldı xalqına. Və bir neçə gün bundan əvvəl Malik Qurbanovun gözəl ürəkli anası ilə birlikdə kitabın Xırdalan ərazisində olan təqdimatındaydı. Və orada bir cümlə işlətdi ki, mən səhhətimlə əlaqədar tədbirlərə çox gedə bilmirəm. Mən oğlumu heç yerdə tanıda bilmirəm. Və bu söz toxundu mənə. Biz doğrudan mı hansısa bir şəhidi tanımaq üçün mütləq onun anası o tədbirdə iştirak etməlidir? Doğrudan mı hansısa bir şəhidi tanıtmaq üçün kimsə bizə tapşırıq verməlidir? Ya da biz hansısa bir şəhidimizi hansısa bir tədbirdə tanıtmaq üçün mütləqdir ki, onun ailəsini o tədbirdə görək. Məncə bu şərt deyil. Ən azından tədbirimiz başlayanda monitorda göstərdiyim kitabda yer alan 109 şəhidimizin bugün burada valideynlərin hər biri iştirak edə bilməsə də biz o analar burada olmasa da onların evlatlarını bu kitabların sayəsində tanıdıq. Mən səhnəmizə Maylımızın anasını dəvət edirəm və əgər o balaca Maylımızın əmanətidirsə, onu da gətirin bura zəhmət olmasa. Çox sağ olun ki, mən unutmamışsınız, yaddan çıxartmıyorsunuz. Mən deyək, qəbir ayına səhətimlə ələqədə heç bir tədbirlərdə, heç bir yerdə iştirak eləmirəm. Balam unutulub, balam yaddan çıxıb. Sağ olsun, Bismillə xanım ki, onun kitablarında işıqlandırır. Xədicən doymadı ata sözünə. Məryəmin həsrətdir sənin üzrə. O ata qayğısı duya bilmədi. Gəldi bu dünyaya ata görmədi. Maylım sinəsin verdi qabağa. Sarıldı üç rəngli şanlı bayrağa. O vətən uğrunda keçdi canından. Keçdi ailəsindən, keçdi qanından. Azadlıq tarixi yazdı qanıyla. Qorudu vətəni o öz canıyla. İndi qızlarının gözləri yolda. Mayılıb qoymadı vətəni darda. Bəs necə tab edib özüm bu dərdə? Gözlərim axtarıb səni hər yerdə. Bu məzar başında ömrüm solacaq. Gəl qayıt evinə, sevinsin ocaq. Yanmasın ürəyim, bala bu qədər.
bəxtimə yazıldı sən adlı kədər. Gözümün yaşları dayanmaz daha. Ümidim yoxdur ki, gəlin sabaha. Gözümün yaşları dayanmaz daha. Ümidim yoxdur ki, gəlin sabaha. Tədbirimiz davam edir və növbəti çıxış üçün 182 növrəli məktəbin 6A sinifinin şagirdinə sözü verirəm. O da qəhrəman şəhidimiz Şəhriyar Qasımova həsr etdiyim şeirlərdən birini səsləndirəcək. Şəhid olub balası.